Hər vaxtınız xeyir olsun dostlar. Bu günləri deməli son zamanlar izlədiyim ümumiyyətlə tələbələr arasında bir trend vardır. Hamı tələsir. Hamı tələsir və hamının tək bir dərdi var. İngilis dilini bacardığımız müddətdə tez öyrənmək. Amma təbii ki, bu dil olduğuna görə, bu başqa fənlərə oxşamadığına görə əslində dil öyrənmək nə qədər asan olsa da, bir o qədər də zaman alıcı bir şeydir. İstəyirəm ki, bugünkü videomda dil öyrənərkən, xüsusilə birinci ildə, yəni tam 12 ayı götürsək, siz hansı mərhələləri keçəcəksiniz və bu mərhələlərdə istər düşüncə səviyyəsində, istərsə də emosional müstəvidə nələr düşünüb və nələr hiss edəcəksiniz, o barədə danışım. Çünki dostlar, həqiqətən də mən İngilis dilinin öyrənilməsini sizə izah edəndə diqqət edirsinizsə, yalnızca metod tərəfinə fokuslanmıram. Təbii ki, metod olması çox mühümdür. Yəni ki, bir insan nə qədər söz əzbərləyir, əzbərləsin, qrammatik qaydaları öyrənir, öyrənsin, o dinləmə etmədiyi müddətcə heç bir zaman dil öyrənməyəcək. Məsələn, məktəblər buna yaxşı sübutdur əslində. İllərlə biz qrammatik əzbərləyirik, söz əzbərləyirik, amma ingilis dilini öyrənib bitirə bilmirik. Lakin metod qədər də əhəmiyyətli olan psixologiyadır. Yəni ki, insan bilməlidir ki, mən dil öyrənəndə, növbəti bir il ərzində, 12 ay ərzində məndə hansı tip, belə deyək də, uğursuzluqlar, bunu dırnaq arasında deyirəm, məsələn, uğursuzluq deyil, biz elə düşünürük. Və yaxud da ki, hansı dönəmlərdə məndə bir enişlər olacaq, hansı dönəmlərdə məndə bir qalxış olacaq, bunları bilməlidir. Ona görə də sırf olaraq 12 ay üzərindən hesablasaq, bu 12 ayda, dostlar, siz 3 mərhələdən keçəcəksiniz. Birinci mərhələ 0-3 aya əhatə edir. İkinci mərhələ 3-6, bəzən də 7 aya əhatə edir. Üçüncü mərhələ isə 7 aydan 1 ilə kimi. Yaxşı, bu mərhələləri niyə belə bölmüşəm mən? Qeyd edim ki, bu heç kimin nəzərəsi deyil. Sırf olaraq öz yaşadıqlarım və ən azından illərlə dərs dediyim tələbələri nəzərə alıb, təcrübə edib, gəldiyim nəticə bundan ibarətdir ki, bu 3 mərhələ %90 baş verir. Nədir birinci mərhələ? Birinci mərhələyə mən əslində tanışlıq mərhələsi adı vermişəm ki, bu 0, yəni 0-dan başladığınız o birinci ay start verdiyiniz mərhələ 3 aya qədər də, 3 ayda daxil olmaqla davam edir. Bu mərhələdə əslində biz özümüzdən çox bir şeylər gözləməməliyik. O anlamda ki, biz gözləməməliyik ki, 3 ayın tamamında mən ingiliscə səlis danışacağım. Xeyr, bu baş verməyəcək. Xüsusilə əgər siz dinləmə üslubu ilə ingilis dilini öyrənirsinizsə, bilməlisiniz ki, 3-cü ayın tamamında sizin qulağınız yalnızca ingilis dilinə artıq alışacaq. Əslində çox mühüm məqamdır, dostlar. Yəni, çox hallarda, baxın, qrammatika və söz əzbərləyən insanlar gəlirlər o dırnaq içərisində intermediate səviyyəsinə çatırlar, çünki kitablardan qaça-qaça. Amma heç bir zaman dinləmə etmədiklərinə görə, hətta öyrəndiyi əzbərlədikləri teksti belə ingilis dilinin ağzından eşidəndə qəribə olurlar ki, heç də başa düşmürük. Normaldır bu. Ona görə də mən həmişə dinləmə üslubu ilə başlayıram. Olsun, qoy çətin olsun ilk dövr. Bu 0-3 mərhələ, tanışlıq mərhələsi həqiqətən də ən çox əziyyət çəkdiyimiz mərhələdir, mən sizə deyərdim. Amma 3 aya qədər səbr eləyən tələbə nəinki qulağını ingilis dilini öyrəşdirir, həmçinin də onda artıq vərdişin birinci mərhələsi tamamlanır. Yəni, nə demək istəyirəm? Artıq 3 aydan sonra, diqqət edə bilər, bilirlər bunu mənim tələbələrimdə, 3 aydan sonra artıq hər hansısa bir gün dinləmə etməyəndə o insan özünü çox pis hiss edir. Bunu isə mən 100% zəmanətlə deyirəm. 3-cü aydan başlayaraq artıq tələbələr ki, o dinləmələ ediblər, başlayırlar danışmağa. Və bu danışmalar artıq spontan alınır. Əzbərkiliklə öyrənilən danışıqlar deyil. Yəni, həqiqətən o input-output nəzəriyyəsini xatırlayırsa, dostlar, kifayət qədər sən məlumat axını olmalıdır ki, beynə sonradan o sanki bir növ sənin ağzından avtomatik olaraq çıxmalıdır. Bax, bu üçüncü aydan başlayır ikinci mərhələ. Mən buna artıq adaptasiya mərhələsi deyirəm. Üçüncü aydan 7-ci ayda daxil olmaqla. Burada siz dinləmədən artıq zövq alırsınız. Bayağı da dediyim kimi, bir gün dinləməsəniz özünüzü pis hiss edirsiniz və hətta artıq danışırsınız. Lakin həmişə sizin dinləməniz danışığınızdan ən azından 2-3 pillə irəlidə olur ki, bu da normaldır. Bu bizim dilimizdə də belədir. Bu mərhələdə həqiqətən bacardığınız qədər işləsəniz, zaman ayırsanız, sonuncu, yəni 3-cü mərhələ ki, 7-12-ci ayları əhatə edir, o artıq mən deyərdim ki, sizə əziyyətsiz başa gələcək.
Artık 7 ayın tamamında siz bu verdişi formalaştırıp bitirmiş olacaksınız. 7-12. Ay arası siz artık buna ders kimi değil, əziyyət kimi değil, məcburiyyət kimi değil. Sadece zövq üçün dinleyeceksiniz. Və sizə maraqlı olan mövzular dinleyeceksiniz. Çünkü 7 ayda artık siz kifayət qədər inkişaf etdiyinizə görə sadə dinləmələr eləməyəcəksiniz təbii ki. Yəni artıq siz show proqramlara baxa bilərsiniz, sizi maraqlandıran YouTube mövzularına baxa bilərsiniz, TED Talks kinolardan hissələr ola bilər vs. vs. 7-ci, 12-ci ay artıq bayaq getdiyim ki, tamamlanma mərhələsi adlanır. Dostlar, tamamlanma deyərkən mən onu nəzərə tutmuram ki, siz artıq bir ingilis qədər hər şey biz. Xeyr, mən özüm belə ingilis qədər bilmirəm. Ki o qədər də biləcəyim, bilmirəm nə vaxtsa, əgər mümkün olacaqsa. Səmimi deməli iş bunu. Tamamlanma dediyim artıq odur ki, bayaq da qeyd etdiyim kimi, artıq sən əziyyət çəkməyəcəksən. Artıq sənə müəllim lazım olmayacaq, sənə kurs lazım olmayacaq. Bu dil sənin üçün artıq yad biri sayılmayacaq. Artıq öz dilindən biri olacaq və zövq alacaqsan. Dostlar, bayaq da qeyd etdim son olaraq bir məsələn deyim, kritik period hansıdır bunlardan? Hansı mərhələdir sizcə? Yəni ki, birinci tanışlıq mərhələsidirmi? Adaptasiya mərhələsidirmi? Yoxsa tamamlanma? Təbii ki, birinci tanışlıq mərhələsidir. Mən bunu bir raket misalına həmişə bənzədirəm. Həmişə bir raket yerdən qalxıb, necə deyərlər, göy səmasına göndəriləndə, kosmosa göndəriləndə diqqət edin. Onun yerdən qalxmaq sürəti həmişə çox aşağı olur. Və o çoxlu enerji sərf edilir onun yerdən götürülməsi üçün. Amma bir halda ki, artıq raket istiqamətini götürdü, ondan sonra onun qarşısında heç kim dura bilmir. Bax, bu raketin yerdən yavaş-yavaş götürülməsi əslində birinci tanışlıq mərhələsidir. Raket artıq istiqaməti alanda bu adaptasiya mərhələsidir. Raket artıq sürətli şəkildə, nə bilim, saatda 1000 kilometrlərə getməsi, onun qabağında heç kim dura bilməməsi isə tamamlanma mərhələsidir. Hər birinizə uğurlar arzulayıram.